Salam, hər vaxtınız xeyir. Hörmətli əmvətənlərim, azərbaycanlılar. Biz bugün Hollandiyanın Leeuwarden şəhərindəyik. Fikir verin. Həmişə dediyimiz kimi, nə Azərbaycan xalqının yaxasını, nə də ki, bu xoxanların xaladenlikdə dədəsi olan, indi də özü olan, sonra Azərbaycanda hakimiyyəti ələ keçirmək istəyən Mehriban Əliyeva, vitse-prezident vəzifəsində olanların yaxasını buraxmayacaq. Xırtdəhlərini buraxmayacaq. Leeuwarden şəhərindəyik, fikir verin. Bugün biz Friesland provinsiyasının paytaxtıdır Leeuwarden. Mən, Şakirzadə və maskalı azərbaycanlı, Azərbaycanın azadlığı üçün mübarizə aparan, laqeyd qalmayan, mənafiə güdməyən gəncimiz. Əvvəla biz demək istəyirik ki, bu Xudayar Zəhrimarov hara qeyb olub, hara yoxa çıxıb, bu hansı xaladenlikdədir, yaxın zamanlarda gedəcəyik bunu Amerikada, Cleveland-də axtarmağa. Cleveland xəstəxanasını bunlar çox sevirlər. Əvvəl gedirlər Türkiyə, amma mən belə bilirəm ki, bunu qoyublar soyuducuya, xaladenlikə. Mən əvvəla birinci o karikatura çəkənlərdən xahiş edirəm ki, bir xaladenlik çəkin. O xaladenlikdən də bunun burnunu çıxardım belə. Görünsün ki, bunun burnu çıxıb, bu yoxa çıxıb. Demək, mən düşünürəm ki, Şakir, bu Xudayar Zəhrimarov, Azərbaycanın saxta prezidenti, qondarma prezidenti Xudayar Zəhrimarov xaladenliyə dondurulub. Atası dondurulan kimi, bu çünki bu özü atasını dondurdu hakimiyyətə gəlmək üçün Mehriban Əliyeva da çox çalışır, gələ biləcək, gələ bilməyəcək, bunu bu yaxın zamanlarda zaman göstərəcək, biz görəcəyik ki, necə gələcək hakimiyyətə. Xudayar Zəhrimarovu ya plastik surgery, yəni plastik əməliyyatla məşğıldılar, üzün dəyişirlər, ya bunun üzün gözün dəyişib, dvaynikin hazırlayıb, ölüb, ya xaladenlikdədir, ya haradadır, Mehriban bunu gizləyib və gəlmək istəyir hakimiyyətə, dvayniki çıxıb xalq qarşısında. Düzdür, bunlar üçün xalq, nə bilim, vətəndaş, vacib deyil, amma yenə də xala xətirin qalmasın deyə çıxıb danışıb. Kresonu qoyub getmək istəmirlər axı. Qoyub getmək istəmirlər, ona görə də... Səs necə gəlir, dostlar? Səsimiz. Bunun ikisini də taxım, üzr istəyirəm. Bugün canlı yayımda sizinlə xalqımızın, vətəndaşlarımızın problemləri ilə də problemlərini də canlandıracaq. Çünki ölkədə özbaşınalıq baş alıb gedir. Xudayar Zəhrimarov xaladelnikdə, Mehriban Əliyeva hakimiyyətə gəlmək üçün vermədiyi ölkələrdə dolya, pul, mal qalmayıb, ölkəni talan edir. Getdi Putinlə də medal aldı. Şakir, sənin fikrin nədir bununla bağlı? İlk öncə Orxan, mən də sənin izləyicilərimi, bütün Azərbaycan xalqını salamlayıram və ilk başda onu demək istəyirəm ki, bu həyatda insan... Səs necə gəlir? Səs yaxşı gəlir? Super. Super. Sağ olun, təşəkkür edirəm. Bu həyatda insan yaşatdığın yaşamadan ölmür. İlham Əliyev həminki İlham Əliyevdir ki, öz atasına hakimiyyətə, kresvoya gəlməkdən yana uzun müddət Orxan dediyi kimi xaldeniklə saxladı. Zamaroşda elədi öz atasını və hakimiyyətə gəldi və çox güman ki, bunu da eyni aqibət yaşayıb burada. Çünki yalan olmasın, bir ay müddətidir də ki, xəbər yoxdur. 100% xaladenlikdir. Bir dəqiqə sözümü kəsirəm. Niyə mən deyirəm xaladenlikdir, dondurmadadır və niyə buna plastik surgery eləyəcəklər? Çünki mən hamı bilir ki, Murmanskıda dənizdə işləmişəm. Marexotkadan sonra dənizdə işləmişəm, balıq tuturduq. Balığı biz dondururduq, balıq donandan sonra qəşək iti bıçağının dərisi elə qəşək soyulurdu ki, inanırsan elə, bax, plyonka kimi soyulurdu. İndi mən ona görə deyirəm, bu xaladenlikdədir ki, bunun əgər ortaya çıxsa yaxınlarda, demək ki, vayniki çıxacaq. Bunu dondurublar, üzün gözün kəsib doğrayacaqlar, dədəsi ələ gəlmədi. Niyə gəlmədi? Çünki qocalmışdı, 83 yaşı var, ələ 85 idi, 86 idi, yalanda doğum tarixini dəyişmişdilər. O ələ gəlmədi, o tez parapırtıq getdi. Buzdalandan, buzu açılan kimi yoxa çıxdı, bir sümüyü. Əridi, sümüyü qaldı. Amma bundan bir şey düzəltmək olar. Nə yaşı var ki? Bunun ələ heç 60 yaşı var. 60 yoxdur, yox. 61 fəvəllik, 59 yaşı var. 60-ı axlamamış getdi deyəsən. Deyə getdi, indi ortaya çıxsa 100% dvayniki çıxacaq. Sənin fikrin nədir bununla bağlı? Mənim fikrim o ki, həqiqətən ortada yoxdur. Ortadan dediyi sözə qüvvət. Bunun başında nəyəsə bir iş gəlir. Çünki prezidentin mətbuat xidməti də ölkədə bu dəqiqə bir fövqəladə hal baş verirsə, İlham Əliyev yoxdur. Xalq bu sosial şəbəkədə hər kəs İlham Əliyev deyir, yoxdur ortalıqda. Bunun mətbuat xidməti hardadır, prezidentin çıxıb
cavab vermir ki, prezident ya necə deyim, işgüzar səfərdədir, ya nə bilim başqa bir yerdədir. Xəstələnib, bunu... ölüb, sağ qalıb, avariyaya düşüb, yoxsa bunun başına bir iş gəlib, burnu qırılıb. Ne olub bunun? Əli Əhmədov həmişə çıxıb deyir ki, Azərbaycan xalqının 94%-i Yeni Azərbaycan Partiyasının üzvüdür. Bu Yeni Azərbaycan Partiyasının üzvü. Bizlər də soruşur ki, İlham Əliyev hardadır, partiyanın başqanları. Çıxın, cavab verin ki, İlham Əliyev hardadır. Hələ bu xəstələr götürüb Şakir, Facebookda hesab açırlar. Əli Həsənovdu, Əli Əhmədovdu, Siyavuş Novruzovdu. Bu pasportun kimə göstərib görəm? Vilayət Əyvədov bunun pasportunu yoxlayıb, deyirdi ki, pasport kontroldan keçib Facebook hesabı açılmalıdır. Orada bu da yapıcıların başqatmasıdır. İlham Əliyev ortada olmadığı üçün yenə bir, yenə başqa bir oyun atdılar ki, insan, yəni insanlar bu mövzu üstündə danışdınlar, əlləşdinlər. Heydər Əliyev, İlham Əliyevin üzünü kəsdinlər yerinə dediyin kimi. Bir ara söyüş kampaniyası ilə aranı qarışdırdılar, bizi qatmaq istədilər bu kampaniya. Hələ də davam edir. Hardan padvaldan kimi çıxardırlarsa məni təq eləyir. Orduxan axırda da statuslarının altında da söyüş yazırlar, məni təq eləyirlər. Yerməz. Əli müxalifətin içində olan hamı bilir ki, müxalifət yəni bu siyasi arenaya söyüşü İlham Əliyev, Heydər Əliyev sistemi gətirir. Əli niyə Cəlal Əliyev? Cəlal Əliyev yəni o bu Heydərizm sistemi gətirir. Yəni sağa sola vurmaqla, nalamıxa vurmaqla elə hamı və hər kəs bilir ki, bu söyüşü İlham Əliyev, Heydər Əliyev hakimiyyəti gətirir. Birbaşa bu işin də ortalıqda belə olmasının günahkarı da Heydər Əliyev, Heydərizm sistemi İlham Əliyevdir. Denən Şakir, biz dostlarımıza, bizi izləyənlərə xahiş edək canlı yayımımızı durmadan paylaşsınlar. Paylaşmanın da səbəbini ortaq, onu deyək ki, özümüz üçün eləmirik. Yəni bu demonstrasiyanı, bu cür hərəkəti görün hakimiyyətə nə qədər təsir edir ki, bizi sustura bilmirlər Şakir. Bu plakatların fərqli ölkələrdə, fərqli şəhərlərdə asılmasını bunlar durdura bilmirlər. Ona görə də hər tərəfdən bizim üstümüzə adamlar tökürlər. Gör bunlar nə qədər aciz hakimiyyətdir ki, Orduxan. Sən bunu Orduxana qarşı, nə bilim, başqa siyasi fəallara qarşı, müxalifətə qarşı, bir sözlə qısa deyim, müxalifətə qarşı belə mübarizə, propaganda aparmaq əvəzində o xərclədiyin pulu, plakata verdiyin pulu şəhid ailələrinin, öz vətəndaşları var xərclədə. Niyə sən belə, yəni necə deyim, sən niyə bu işdən məşğulsan? Bu xalqdan deyil bunlar. Və bu da bunlar onu göstərirlər ki, ortaq bağışı sözünü kəsir. Bu da onu göstərir ki, bunlar birbaşa öz mənafelərini güdürlər. Özlərinin adına necə deyim, biri bir şey deyən kimi, sən bir şey də deyən yoxdur. Deyirsən ki, sən diktatorsan, diktator deyilsə də bunu sübut elə, hakimiyyət kreslonu qoy get, 26 ildə hakimiyyətdəsin, ölkəni çapıb talıyırsan. Birbaşa diktatorlar. Hələ bunların, hələ Mehribanın propagandasını aparan xəyanətkar, xain, satqınlar, çaqqallar doludur ki, Mehriban gəlsin hakimiyyətə. Mehribanın hakimiyyətə gəlməsi Azərbaycanı Suriyaya çevirmək deməkdir. Düzdür. Şakir, bu xoxanlar haqqında danışdığımız yetər. Mənim bir iki şikayət məktubuna danışmağım var. Yazmışam, götürmüşəm, yerin adını yazmışam. Deməli, bir dəqiqə tut zəhmət olmasa, Şakir bunu belə. Deməli, sizə danışacağıq bugün. Səlyan rayonunda xatırlayırsınızsa Kürün daşması nəticəsində 2010-cu ildə bax bu super oldu. Mehribanın üzü görsənsin bu. 2010-cu ildə Səlyanda xatırlayırsınızsa bir 200 evə zərər dəydi və su yudu bu evləri apardı. Və bunun müqabilində Fövqəladə Hallar Naziri 145 ev tikdi. Bir Gilan qəsəbəsi. Gilandakı bilirsiniz də Gilan şirkəti, Gilan Holding. Kəmaləddin Heydərovundur, yəni Azərbaycanı talan edən Kəmaləddin Heydərovundur. Və bu götürüb insanlara orada güya şərait yaratdılar, Gilan qəsəbəsi saldılar, 145 ev tikdilər. Amma bu 145 evdən, demək bunlar kupçasız, başqa vətəndaşlara aidiyyəti olmayan, bu daşqınlarla, su daşqınları ilə aidiyyəti olmayan insanlara ev verdilər. Və bu gündə, bu günə qədər də orada qaz yoxdur. Quyudaq. Quyudaq. Hello. Quyudaq. İbn Oduxan. Yohan Ariel. Quyudaq. Hay. Quyudaq. Şakir. Hello. Şakir. 10 milyon Leovara? Nə? Və ikkom out Amsterdam. Şakir. Ik ga jou even iets vertellen. In de APV van Leovara staat dat je geen maskers mag dragen. Die mag je even aan doen. Okay, arkada. Mask geldt, maar hij moet... Wat zijn jullie aan doen hier? Camera. Wij zijn aan het demonstreren. Ja. Ik heb een zo'n soort actie. Ja. Fenomen in elke stad, elke zondag, één uur van solidariteit voor Azerbeidzjan, voor de mensen van Azerbeidzjan. Wij hebben een dictatuur in Azerbeidzjan, de family of dictators in Azerbeidzjan. En dit is vader, zoon en de vrouw. En ik doe het in elke stad, elke zondag. En ik heb al overal in Nederland gedaan, ik heb nog nooit
Probleme gehad dat ik dat ik toestemming moet vragen of wat. Oh sorry. Dat ik toestemming moet vragen of zo. Maar politie komt elke keer omdat de mensen bellen of de handhaving belt. En politie komt en vraagt wat ik doe. Soms ze controleren mijn legitimatiebewijs, soms niet. Maar wij maken geen geweld. Ik maak uitzending, live uitzending. Bijvoorbeeld nu kijken 150 mensen. Ik ben videoblogger en human rights activist. En overal in de wereld doe ik het. In Washington heb ik gedaan, in Berlijn, in Londen. Overal heb ik het gedaan. In elke stad, in Dublin. Als de politie gaat heel hard zeggen dat ik helemaal niet mag, moet weg, dan ga ik. Daarvoor ben ik hier niet. Nee, even wat ik net al zei. Ik moet het uitleggen, alsjeblieft. De mask, omdat de families van de demonstranten in Azerbeidzjan worden gemarteld en gearresteerd. Sommige mensen willen niet dat hun gezicht kan bekend worden. Dus nee. Hij doet het mask. Ja. Dus het is ook... de jongen wil niet dat... bijvoorbeeld mijn familie was gemarteld 3 keer achter elkaar. En de jongen was ook in gevangenis in Azerbeidzjan en de andere jongen ook. Hij is alleen maar 19 jaar oud en hij zat in gevangenis 2 keer achter elkaar voor 3 maanden. Dus mijn familie, zelf 2 jaar oud, kleinkind van mijn dochter was in gevangenis voor 3 dagen. Ja. Dus dat is de strijd tegen de dictatuur. Wij moeten weten de andere kant, voorkant, maar ik ga de strijd. Gewoon, de strijd gaat door, dan kan mij niemand stoppen. Soms gooi ik gewoon op de grond dit plakkaat als ik geen plaats heb om te hangen. Nee. Dus maar even terug, hè? Want ik begrijp je punt. Hè? Mm-hmm. En als jij wilt demonstreren, moet je dat vooral doen. Jij gaat dit aan een uur weer weghalen, begrijp ik? Ja. De uur. En uur is soms 40 minuten, soms 30 minuten. Dat is, ja. Maar door mij duurt het nu langer, begrijp ik. Bedankt voor... Ik moet nog wel even je legitimatie hebben en dan maken wij de afspraak. Mijn legitimatie ligt nu in de auto. Kunt u alstublieft over 30 minuten komen, dat ik het ophaal? Je kan hebt een naam toch, of niet? Facebook openen en mij gewoon kan ook meteen zien. Ja, Facebook werkt niet mee, hè? Nee? 30 minuten? 30 minuten komt u terug. Maak en jij even je uitleg. Mijn auto staat eigenlijk daar over de brug. Dus ik heel dichtbij. Ja, nee, dat is goed, jongen. Dus hou netjes. Op het moment dat er wel mensen komen die problemen gaan veroorzaken, dan moeten wij er wel mee, dan moet je stoppen. De jongens staan daar. Nee, dat bedoel ik niet, Nee, ik bedoel, zijn, ze kunnen ons helpen. Want het kan zijn dat er mensen voorstander zijn, hè, van iets waar jij tegen bent. Mm-hmm. Als dat gaat botsen, weet ik. Dan komt de veiligheid in het geding en dan gaan we ermee stoppen. Ja? Tegen mijn spierballen komt niemand tegen. Dat is jij niks, ja. Hey. Nou, hey, bedankt, hè. Bedankt. Oké. Okay. En polisiyle danıştık. Benim legitimasyamı istedi. Hayş ederim canlı yayımımızı paylaşın. Hiçbir problem yoktur. Çünkü ben bunu bir saatte burada asıram ve bir saatten sonra yığıştırıram. Kaydırırım size orada uşakların pasportun legitimasyasını soruşurlar. Aha. Ve biz çalışırız ki bugün... demek Gilan kasabasında o 145 evi insanlara pulla satırlar kupçasız ve bugüne kadar da ve orada aidiyeti olan yani evlerini su yuyup aparmış vatandaşların gazları yoktur. Odun doğruyurlar, evde hasta uşak Kemaleddin Heydarov da o evleri satıp oğlanları için teyare alır. Utan yere gir Kemaleddin Heydarov öz evlatları Londonda villaları, nə bilim Ferrari-ləri, təyyarələri, nələri Azərbaycan vətəndaşı da qazı bol, ermənilərə mühdə qaz verən Rövnaq Abdullayev utan yerə gir. Amma Səlyanın Gilan qəsəbəsində daşqınları nəticəsində evləri yuyulub apalmış və orada qəsəbə salınmış o evlərdə qaz yoxdur və insanlar xəstəsi, uşağı, körpəsi, yaşlısı deyir ki, atası əməliyyatdan çıxıb bir vətəndaş mənə yazıb. Hələ də deyir, qaz yoxdur, qışa hazırlaşırıq, odun doğramalıyıq, o gedib Bakıda universitetdə oxumalıdır və belə-belə şeylər. Yəni, bu sözlərimi Kemaleddin Heydarova ünvanlayıram, Azərbaycanın Fövqəladə Hallar Naziri furaşkasının üstünə vertolyot qonar. Həmin furaşkasının qiyməti bəlkə də onun 1000 dollardır. Amma Azərbaycan vətəndaşı öz evinin içində Azərbaycanın bol olan qazından istifadə edə bilmir. Və gəlirəm o Lənkəranda aşan pazın
uşaqlarla polis nə isə çox güclü məşğuldur. Ha. Ad familiyaların yazırlar. Mən canlı yayımıma davam edirəm. Çünki biz çalışırıq ki, Azərbaycanda baş verən hadisələri xalqlara, başqa ölkələrdə olan, dövlətlərdə olan, şəhərlərdə olan vətəndaşlara çatdıraq ki, Azərbaycanda nə baş verir. Və Lənkəranda bir paz avtobusu, 75-ci ildə hazırlanmış paz avtobusu qəzaya uğramışdı. 22 nəfər yaralanmışdır və o pazın yəni paz söhbəti bilirsiniz də, yəni necə giribsə Sovet İttifaqının vaxtından hələ də əlimizdən çıxmır. O vətəndaşı o paz avtobusunu, 75-ci ildən qalan avtobusu sürməyə nə məcbur edir? Bunu mənə çatdırın. Yenə deyirlər ki, prezident burada neynəsin, ya vitse prezident neynəsin, ya nazir neynəsin. Sən vətəndaşın avtobusla təmin etməyəndə, sən vətəndaşın varın dövlətin əlindən alanda, bəs nə fikirləşirsən ki, vətəndaşın başına nə iş gələcək? O avtobusu məcbur etmək istəyən yenə Fövqəladə Hallar Naziridir, oğru, bütün nazirlərdir. Ya? Hall elədim, hə? Ya, var isə? Hə? Okey. Ya, baxmardı flaq. Unser Flak muss aufhängen. Mach nicht sonder Maske. Nein, nein. Başa saldı, uzandı biraz söhbət, dedi, niyə maske istifadə edir, o digər insanlar... Başa saldı, amma yəni deyir ki, qanuna görə olma. Bak, görürsün, biz qanunu pozmuruq. Dedi ki, olmaz, başqa şəhər, bunlarda olmaz. Yox, o öz üstünadır, nə var ki burada? Yox, bunlarda olmaz, başqa şəhərlərdə olardı. Başqa şəhərlərdə olardı, bu Lovardında olmaz maskalı. Biz də ona görə, bax, gəldi polis danışdı, söhbət elədi. Yəni, bura polisi gördün mənlə necə danışdı. Yəni, canlı yayımımızı paylaşmağı unutmayın. 139 nəfər baxır, canlı yayımımızı paylaşın. Ha, paylaşmayan heç paylaşmasın, öz işinizdir. Ha, biz, mən dədəm nənəm üçün, polislər getdilər, atam anam üçün eləmirəm bunu. Hey, yongəs! Hop, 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 hop! Even for the diktator, even for the tutoren. Is it a flag? Is it a flag? And that is the family of the dictator. Oh yeah. Gruten. Gruten naar Azerbaijan. Azerbaijan, 12 points. Dictator weg. Hij is in de koelkast eigenlijk. Hij is bevroren in de koelkast. Niet waar. Ja, echt waar. Echt waar. Zijn vader was 10 jaar geleden, of wanneer was hij? 15 jaar geleden was overleden. Hij lag in de koelkast bevroren voor 6 maanden. Daarna was begrafenis. Omdat die evil, de duivel, wilde president worden. Hij was een president, de volgende dag was begrafenis. Maar die vrouw is de vrouw van deze duivel. Duivelvrouw. En nu, zij wil president worden. Hij ligt in de koelkast. Hij ligt in de koelkast. Dus, volgende. Ze hebben een jonge zoon, die is nu 22. Als hij wil president worden, dan... Die moeder gaat in koelkast. Dus dat gebeurt in Azerbaijan vandaag. Ik zweer. Vraag maar hem. Iedereen weet het. Dus het is over Azerbaijan. Het is de familie van dictators. De familie van dictators. Dus ik vertel geen vertel hoor. Echt, het is echt. Dat is, iedereen weet het. Nu hij ligt in koelkast. Ze willen hem... de clone van hem maken, de dubbel, hoe zeg je dat? Dubbelganger. De dubbelganger van hem maken. En ik demonstreer al in elke stad van Nederland hoor. Dus Leeuwarden is vandaag en volgende zondag in andere stad, Groningen of ergens. Ah. Ja, en dus de familie van dictators. Dus, Hebben jullie het zelf opgehangen? Ja, dus zelf daar opgeklommen en... opgehangen. Dus de politie was hier, heeft gezegd, yes sir. Oké, nog een keer voor de dictator. Oh. Ja, maar wij moeten toch tegen de dictator? Ja, tegen. Weg. Ja. Nou, nu gaan wij niet door. Oké, dankjewel jongens. Ja, en biraz uşaqlara başa saldım ki, vəziyyət Holland dilində başa saldım ki, bu dedim, bu şeytan İlham hakimiyyətə gəlmək istəyirdi. Atasın bastı xala denliyə. 6 ay xala denliyə yatırdandan sonra, prezident olandan sonra çıxartdı, bastırdı. İndi Mehriban Əliyeva dedim, prezident olmaq istəyir. Bu şeytan İlhamı basıb xala denliyə.
özü gəlmək istəyir hakimiyyətə. Dedim, oğulları da var hələ bir dənə, balaca Heydər. O da hakimiyyətə gəlmək istəsə, balaca Mehribanı basacaq xala deməyir. İnanmadı, dedi, bu necə ola bilər? İnanmadılar, dedilər, bu necə ola bilər? Hə, sizə indi Qaradağ rayonunun Lökbətən qəsəbəsində Qobu şəhərciyi salıblar. Qobu adında bir şəhərciyi salıblar. Məcburi köçkünlər üçün, Şakir. Demək, orada evlər tikiblər, apartamentlər tikiblər, bunlar şəhərcikdə. Apartamentin bugün mənə zəng gəlib oradan. İki otaqlını satırlar, iki otaqlı evi satırlar 10 minə. Bununla məşğuldur Azərbaycan hakimiyyəti. Mehriban Əliyeva, İlham Əliyev, Xaladennikdən bir səsin gəlsin. Hə, mənim bu canlı yayımımı İlham Əliyevin qulağına çatsın deyə bir Xaladenniyə bir yaxınlaşdırın səncənin, bir eşitsin ki, onun haqqında danışırıq. Ruhu şad olsun, deməsin ki, bu ölməmiş, yaddan çıxdı, getdi, bundan danışırıq. Yad eləyirik, unutmuşam. Səni yadda saxlayacaq, qorxma. Demək ki, deyirlər, Azərbaycanda bir söz gəlir ki, ölən öldü, yaddan çıxdı, getdi, elə olan ölənə oldu. Amma İlham Əliyev, sənin bu axmaq hərəkətlərini heç vaxt unutmayacaq. Bu vicdansızlığı bu xalq heç vaxt unutmayacaq, sənin bu elədiyin quldur hərəkətlər, vicdansız hərəkətlər bu xalq heç vaxt unutmayacaq. Hə, demək, iki otaq Qaradağ rayonunun Lökbətən qəsəbəsində Qobu şəhərciyi salıblar, Şakir. İki otaqlı qaçqınlar üçün, qaçqınlar üçündür, yəni məcburi köçkünlər üçün də. İki otaqlını satırlar 15 min manata, üç otaqlını 20-25 min arasında satırlar. Mənim sözüm indi həmin o məcburi köçkünlərədir. Allahınız olsun. Bu qədər, yəni mal-mülk xəstəsi olmayın. Siz kupçasız evləri, kupçasız verirlər özə. Kupçasız evləri alarsınız, içində yaşayarsınız. Sabah bu şərəfsizlər gəlib sizi çölə atanda çığıra-çığıra küçələrdə gəzəcəksiniz ki, biz bunu pulla almışıq. Bəs onda o Sovetskidə olan hadisələr başınıza gələndə, başınıza gələndə nə olacaq? Demək, haqsızlığı, qanunsuzluğu, bu rüşvətxorluğu siz imkan yaradırsınız ki, bu şərəfsiz məmurlar sizin pulunuzu alsın və sabah da sizi atsın küçəyə. Qarabağı istəmək əvəzinə, Cəbrayılı, Füzulini, Laçını, Kəlbəcəri, Qubatlını istəmək əvəzinə, Ağdamı, Füzulini istəmək əvəzinə siz gedirsiniz 10 min, 15 min, 25 min kupçasız apartamentlərə verirsiniz ki, bunların ortaq sözü və qüvvət, bunların dediyi ki, bu korrupsiya işlərinə, əməllərinə əl qoymaq lazımdır. Əl qoyanda siz də onun elədiyinizi eləmiş olursunuz. Sabah gülsün də deyirlər ki, Qarabağlar Qarabağı satıb gəldilər. Həqiqətən də onlara haqq qazandırmaq olur ki, o zaman siz, biz bunlar, biz deyəndə, yəni bu insanların ərbi olub bu işi görəndə, istəyir Qarabağ qaçqın olsa, istəyir başqa millət, həqiqətən onlara haqq vermiş olub. Ona görə də Ortağın dediyi ki, bu işlərlə məşğul olmaq lazımdır. Haqqı Qarabağlılar başlayır. Məcburi köçkündə birinci bizə sən haqqını istəmək budumu? Haqqını istəməksən məmura rüşvət verib kupçasız evi 15 minə, 20 minə, 25 minə al. Sonra da sənin haqqın pozulanda küçələrdə qaçıb ora-bura gedəndə deyərsiniz ki, Orduxan niyə bizə dəstək vermir, filan kəs niyə bizə, müxalifət niyə bizə dəstək vermir. Bəs biz sizə deyirik ki, belə qanunsuzluqlarla, belə nə bilim, satqınlıqlarla, belə aşağılanmağa yol verməyin özünüzü. Bu diktaturaya qarşı biz vuruşmalıyıq, savaşmalıyıq. Biz insanlar gəlirlər, baxırlar, fikir verirsin. Şakir. Ya, vəhəbənən demonstrasi, eynir demonstrasi over Azərbaycan. Vəhəbənən family from dictators in Azərbaycan. This is overlay the father and this is new. Is verdweinen, niemand kann hem finden, ein Mann auch. And the Frau is a vice-president, the zweite person in the regering. And they regiert the land, sag mal. And niemand hört iets von hem. Dus dat is zo'n triest, maar ze zijn al aan de macht voor de laatste 50 jaar. Dus de vader was vanaf 69 en hij is overleden in 2003, hè? Ja. Toen studie, hè? En hij heeft de macht gegrepen, de zoon van hem. En nu, hij is 58. Hij is te jong, maar misschien door de ziekte of iets, hij is overleden. En die vrouw regeert het land en zij wil een president van het land worden. Dus, en is dat goed voor jullie of niet? Nee. Het is heel slecht voor ons. De familie is een duivelse familie. Ja, de dictator. Autoritaire regime. En dat is in Azerbeidzjan. Azerbeidzjan, ja. Het gebeurt in Azerbeidzjan. Wat kan ik doen? U kunt gewoon kijken en gewoon weten over wat. Onze bedoeling is mensen bekendmaken in Europa. Als er burgeroorlog in Azerbeidzjan komt, en als in Syrië. Dus die vrouw, als zij aan de macht komt, op de macht komt,
dam gebeurt het, 100%. Dus zij is evil, zij is evil. Dan de wereld weet dat één jongen met zijn vrienden was aan het demonstreren. Alarm, alarm spelen. Hé, hey, er is iets going on in mijn land. Dus dat willen wij de mensen bekendmaken in de wereld. En meestal in Europa. Jullie zijn vluchtelingen? Wij zijn vluchtelingen. Ik ben geen politieke vluchteling. Maar als ik hier ben, dan ben ik ook vluchteling. Ik ben getrouwd met een Nederlandse vrouw, Friese vrouw uit Friesland. En ik ben al 35 jaar buiten mijn land. Ik was een hele kleine jongetje. Maar Shakir is vluchteling, politieke vluchteling. Ja? En er zijn 12.000 Azerbeidzjanse politieke en economische en religieuze van mijn land gevlucht naar Nederland. 12.000 Azerbeidzjanen. De laatste 20 jaar. En die zijn op de macht, de familie. Is al 50 jaar. Dus ben biraz xahiş edirəm canlı yayımımızı paylaşın. Mən bu xanımla biraz danışdım. Azərbaycanda baş verən hadisələri Azərbaycan dilində indi danışdıqlarımın hamısını anlattım ki, yəni bu qadın dedi ki, mən nə edə bilərəm? Mən dedim ki, sadəcə Azərbaycanda baş verənləri bilsəniz yetər və bunu insanlara çatdırsanız yetər. Hamıya da anladıram. Bu ailə kimdir? Başımıza nə oyun gətiriblər? Nə qədər qaçqın var Azərbaycandan? Bunun hamısını gösteririm. Bedankt voor uw interesse. Oké. Okay. Als u vragen hebben, dan kunt u stellen. Komen er veel mensen langs? De probleem is, de Azerbeidzjanen zijn bang. Zodra dat ze hier belanden in Nederland, ze hebben hun eigen leven. Dus ze willen niet bemoeien met Azerbeidzjan. Dat is, hoe kan ik zeggen? Dat is niet goed. Maar ik strijd in elke stad. Ik doe het elke zondag met Shakir en met de andere jongens. Okay. Maximaal 3-4 jongens. Het gaat nu bij Azerbeidzjanen mensen in buitenland of in Azerbeidzjan. Als de buik is vol, karnları dolu dursa Azerbaycanlıların. Demonstratie Azerbaycan yaddan çıkır. Oturum alana kadar. Als ze verblijfsvergunning krijgen, dan hebben ze schicke leven. Lui Lekkerland, Nederland. Verwegistan, Azerbaycan. Verwegistan, ja. Daarom. Ik word gesteund door de politie, door de Nederlandse mensen, dat wij gewoon doorgaan. Als de Azerbeidzjanen willen niks mee te maken met hun eigen land, maar ze komen hier naar Nederland als vluchteling, dat ze van die duivel weggegaan en hier moet hij een lekkere leven hebben en daarna ze doen helemaal niks, dat is zonder gewetens, mensen. Ja, dat kan niet. Maar krijgen jullie nou veel aanloop hier? Ja. Heel veel mensen, benaderen. Heel veel mensen vragen. Mensen hebben heel veel vragen, ze zeggen heel veel dingen. Dus wij demonstreren elke zondag in elke stad, in elke andere stad van Nederland. En ik heb ook bijna in elke land, in Europese land gedaan. In Polen, in België, Portugal, Duitsland, Engeland, Ierland, overal. Washington. Ik vind het fantastisch. Ja, en ik ga volgende maand weer in Amerika doen. Okay. Dus ik ga niet stoppen en Shakir is mijn beste maat. En hij houdt echt van mijn land en van zijn eigen land. En wij gaan samen in Nederland overal demonstreren. Totdat de rotte familie rot op van Azerbeidzjan. Ik sta achter jullie. Ja, dus... Ik sta achter jullie, oké? Dank u wel voor uw interesse. En tot de volgende keer. Teşekkürler. Wacht, ga je Dremcan, wilt u iets zeggen? Nee. Dag heb ik gezegd. Oh, dag. Ja. Ciao. Bedankt, hè. Biz... Dünyanın harasında olursa olsun çatdıracağıq ki, Azərbaycanlılar mərd xalqdır. Amma mən qadına başa saldım ki, 12 min Azərbaycanlı əvvəl oturum almaq üçün burada demonstrasiya çıxanlar, nə bilim, 100 cür oyun oynayanlar oturum alana qədər, ara qarışdıranlar, qırğın salanlar, oturum alandan sonra öz kefində, öz damağında, nə bilim, yeyib içməyində, dostluq, qardaşlıq, bir-birinin evinə gedib gəlmək, neynəmək. Amma Azərbaycan yaddan çıxır, haqqı pozulan, indicə danışdığım qazsız evlərdə əməliyyatdan yenicə çıxmış valideyni çürüyən ailələri unudurlar. Bu vicdansızlıqdır, xanıma dedim. Xanım dedi ki, mən sizi bağrıma basıram.
sizə çox sağ olun. Şakir, sənə gələn məktublardan sən danışacaqdın. Buyur, qardaşım. Quidaq. Can you lead over Azerbaijan? The family of dictators in Azerbaijan? Khutsa, khutsa. On tower nast bilir. Never forget. Okay. İlk ortalama onu demişik, Xəzər rayonu Bina Atılıq qəsəbəsində yaşlı bir anamız yaşayır. Pireyeva Şəfiqə Qəzənfər qızı. Deməli, bu ananın bir 70-80 yaxın yaşı var. Eşidin, eşidin və canlı yayımı paylaşın, xahiş edirəm. Mayın 4-də bu ananın evi yanır və bunun qızı, qızının övlaqları da xəstədir. Və ilk öncə getdiyi prezident aparatı olur. Amma hər bir problemi bu danışsa da prezident aparatından ona söz verirlər, ya, həmişə kimi söz verirlər ki, eləyəcəyi hər şey gedin yaxşı, amma indiyə qədər də mayın 4-dən bu tərəfədə bu Şəfiqə Piriyeva heç bir köməkliyi olunmuyub. Evi də həqiqətən də mənim öz səhifəmdə də Şakirzadədə də görə bilərsiniz, videosunda paylaşmışam. Evi bərbat gündədir, aidiyyəti qurumlarda üzümüzü buradan tutub ona dəstək, kömək eləməsini xahiş edirik. Xahiş edirik, əmr edirik. Qurumlar hamısı rüşvətxor şeydir da Şakir, bunlar kömək eləyəndilər, ancaq gedib yazığı yenə məhv eləyəcəklər. Bu qədər də laqeyi, yəni vicdansızlıq olmadı. Bu qadının, ananın videosunu paylaşıb, evinin başından yaylığını tutub danışır. Evinin elə vədə yanıb, evinə, yəni necə deyim, yəni deyib, bir miqdar yardım ediblər, yəni ancaq orada kırışan, yəni dam örtüyün düzətməyə yetib, yəni yağış evin içində yağır. Buradan üzümü tutub, Xəzər rayon, Bina Atılıq qəsəbəsi, Xəzər rayon icra hakimiyyətində, oranın mənzil kommunal istismar sahəsində, üzümüzü, prezident aparatı, üzümüzü tutub deyirik ki, bu Piriyev Şəfiqə, Qəzənfər qızına yardım eləyir. Yəni, budur, bu qədəridir sənin şikayət. Bir dənə var. Bir dənə də şikayət. Yəni ki, biz bu xaladenlikdə gizlənən, nə bilim, hakimiyyətə gəlmək istəyən sənin vətəndaşdır. Bəs sən deyirdin ki, analogsuz inkişaf, nə bilim, nə 75-ci ilin paz avtobusunda insanlar yük daşıyır, insan daşıyır, 24 nəfər birdən avtobus darbadağın olmuşdu. Elə bil ki, zapçast olmuşdu avtobus. İnanırsan, bax belə bədbəxtçiliklər var. Quidaq mənir, vil du iç sıraxın? Ya, vil du iç sofer Azərbaycan? Ya, dat son opfer faute. Ja? Ja, ja. Dat is een faute mensen op de regering zijn, de familie van dictators in Azerbaijan, Heydar Aliyev, İlham Aliyev, Mehriban Aliyeva. Dit is de vader, 15 jaar geleden was overleden. Ja? En hij was vanaf 69 op de macht, nog van Sovjet tijd. Ja. Hij was een generaal van GGB, ja. En Heydar Aliyev. En hij was 6 maanden na zijn dood, hij was 6 maanden in koelkast bevroren. Voorbereiding van de zoon was even aan de macht komen. En hij kwam en de volgende dag was begrafenis. Ja. En nu wat gebeurt? Al 1 maand, hij is niet op de bail. Dus wij denken, de vrouw wil president worden, hij ligt in de koelkast. Dus bevroren. En daarom wij denken, ze hebben nog samen 1 zoon en 2 dochters. En 1 zoon is 22 jaar oud. Ik denk dat hij ook president wil worden. En dan, hij gaat deze vrouw, Mehriban, in de koelkast zetten en zelf president worden. Dus de traditie, de koelkasttraditie, holodilnik-traditie, in Russisch jij zegt holodilnik, de holodilnik-traditie gaat door in de familie. En Azerbeidzjanse bevolking binnen en buiten zit een wacht, maar niet allemaal. Sommigen praten, sommigen niet zeggen, als ik, als Shakir. En bijvoorbeeld 12.000 Nederlanders schamen ze niet dood. Dat ze hier in Nederland 12.000 vluchtelingen zijn en ze doen helemaal niks tegen de dictatuur. En ze eten, werken voor Nederland en geld hier zetten en elke zomer 3 maanden in Azerbeidzjan zitten. Ja. Politieke vluchteling, kunt u voorstellen. En Nederland tolereert het, maar ik niet. De stroom uitschakelen van de vriezer. Ja, hij gaat stinken.
Ya hemen dinle. Ya. Is toch opgelost. İşittiniz ne dedi? Der ki kala denliğin der ışığını söndürün, şunurun çıkardın. İyilensin der İlham Əliyev kala den. Eh bedanta. Kut. Dağ dağ. Ayda. Böyle şey işitmemiştim hala Şakir. Der kala denliğin şunurun çıkardın. İyilensin İlham Əliyev der. İyilenmiş aile. Azerbaycan'ı iyi götürüp. Ha. Şakir, başka şeylerden, bugün Lövvardan şehri neçə dəqiqədir canlı yayım deyik? 40 dəqiqədir, hə? 40 dəqiqədir canlı yayım deyik. Canlı yayımımızı 210 nəfər izləyir. Canlı yayımımızı paylaşın. Hə, bir də mən onu demək istəyirəm ki, bu canlı yayımı izləmə şeyi var, yarışı. Yarışı, ay filan kəs çıxdı, onu 500 nəfəri. Mənim üçün onun fərqi yoxdur. Mənə söz verənlər ki, ay sənə dəstək verəcəyik, sənin mübarizəni dəstəkləyəcəyik. Məni hər yerdə paylaşıb canlı yayımımı çoxaltmaq. Allaha and içirəm, atamın, anamın qəbrinə and içirəm ki, məni maraqlandırmır o. Mən mübarizəmi ölümünə davam etdirəcəm. Davam etdirəcəm bu şəkildə, bundan da aqressiv şəkildə. Amma mənim adıma söyüşçü ləkəsi yaxan vicdansızdır, ləyaqətsizdir. Mən təhqirimi edəcəm kim ona layiqdirsə. Şərəfsiz, ləyaqətsiz, xain, satqın və ondan artıq da yox. Kim bəyənirsə, kimin xoşuna gəlmirsə, bizlə oyun oynamasın. Get, bacardığın kimi bu mübarizəni o rejimə qarşı apar. Tə bizə dəyib dolaşma, vicdansızlıq etmə. Qoy biz öz yolumuzu gedək, siz də öz yolunuzu gedək. Hər birimiz müxalifət adı altında mübarizə aparırıq və hər birimizin məqsədə, məramı, diktator İlham Əliyev hakimiyyətini, heydərizm sistemi məhv eləməkdir də, açıq deyim, oradan vacib deyil, yəni, necə deyim, hər kəs gəlib burada mitingə çıxır. Sən öz yolundan apar, mən bir də birləşmək sözünə. O birləşmək sözünə də mənim bir komentim var. Ya qardaşım, biri oturub Yaponiyada, biri Vaşingtonda, biri Hindistanda, biri Ukraynada, biri Hollandiyada. Birləşmək dedikdə mən şərəfli, namuslu, şəffaf, heç bir mənafiə güdmədən sən bu rejimə qarşı mənim kimi mübarizə aparırsansa elə bu birləşməkdir. Gəlib bir otaqda yıxılıb yatacaq, bir kravatın üstündə yıxılıb yatacaq. Bu birləşməni axtarırsın. Bu birləşmə nə demək? Zaten birləşmə olmasa müxalifətin adı olmazdı. Müxalifət varsa demək birləşmişik. Müxalifət düşüncələri. Birləşin, birləşin, birləşin. Bu birləşməyə mənə çatmır. Qardaş, sən şəffaf mübarizə aparırsansa, sən təmiz mübarizə aparırsansa, sən doğrudan da hədəfin bu rejimdirsə, nə fərqi var? Sən Ukraynadan vurursan bunu, mən Hollandiyadan vururam, biri də Vaşingtondan vurur. Sən də bizim kimi apar mübarizəni, bizə oxşar yox. Yəni, səmimi, şəffaf, təmiz, heç bir çirkaba bulaşmadan, heç bir pula bulaşmadan, ləyaqətini satmadan, ancaq vətənin üçün, xalqın üçün vurur, bu birləşmədir daha elə. Və bir də ki, o mənə söz verənlər ki, Orduxanın mübarizəsini mən dəstəkləyirəm, neynirəm, Orduxanın mübarizəsini dəstəkləmək o demək deyil ki, sən Orduxanı çirkaba soq. Orduxanı nə bilim, harada başdan xarab var, gətir ona cavab. Vallah da, belə mübarizə dəstəkləmək olar. Demək, sən mənə vurmaq istəyirsən, sən mənə məhv eləmək istəyirsən, sən mənə mübarizəmi məhv eləmək istəyirsən. Buna mən çox pis yanaşıram və bir də ki, yenə deyirəm, məni söyüş mübarizəsinə qoşmaq istəyənlər vicdansızdırlar, ləyaqətsizdirlər. Biz heç bir söyüşə yol verməmişik, verməyəcəyik də və bir daha deyirəm, ağır söyüş söyən insanların kimdirsə hamısına bir-bir yazmışam və zəng eləyib demişəm ki, ağır söyüş söymə və mənim statuslarımın altında, mənim yazılarımın altında söyüş olacaqsa səni bloklayacam və edəcəm də bunu, yavaş-yavaş da edirəm. Götürüb bilən eşyə boyda status yazıb bir qaqaş, altında da söyüş yazıb, belə ağır söyüş, bir dənə də məni təq eləyib. Hə, belə şey olar, bu nə deməkdir, hə? Bu, belə get mübarizəni apar da, məndən nə işin var, sən? Yox, bilirsiniz nəzərdir, yenə deyirəm, keçən videomuzda dedik, ortam, biz söyüşlə bir yerə... Canlı yayımı paylaşın, xahiş edin. Söyüşlə bir yerə gəlmək olmayacaq. Biz yenə deyirəm, əgər İlham Əliyev, bu dəqiqə, yəni biz müxalifətçilər, insanlar deyək, müxalifət deyək, insanlar Azərbaycan xalqının 90% İlham Əliyev hakimiyyətini istəmir. Niyə? Çünki bu hakimiyyət heç bir şey qayda qanun çərçivəsindədir, heç bir şey yolunda getmir. Biz də durub İlham Əliyevə xas olan hərəkətləri eləsək, söhüş söhmədir, ən böyük bir... Yox, birinci bunu Cəlal Əliyev söhüq, özdə parlament, mah kişilər, namussuzlar. İndi deyəcəklər ki, o parlamentdə o vaxt oturanlar, niyə biriniz çıxıb yapışmadınız o Cəlal Əliyevin xırtdəyindən ki, burada anamız, bacımız oturub, arvatlar odur. Və aleykum əssalam və rəhmətullah.
Niyə çıxıb biriniz onu xırtdəyinə yapışmadınız ki, ana bacı dərdi çəkmədiniz onda? Demədiniz ki, burada anamız bacımız oturub. Sən nə söyüşü söyürsən orada ağzına gələni? İndi şərəfsizcəsinə, ləyaqətsizcəsinə tökülüşüblər üstümüzə. Ay söyüş belə getdi, ay söyüş belə. Əmir, bunların bu İlham Əliyev, bu xaladənlikdə burnu qapqara qaralmış intervyu verdiyi jurnalist. Anamız, bacımız qalmadı, körpəmiz qalmadı, şeydən, vaginadan girdi, cəmaatın burnundan çıxdı, bağırsağından çıxdı, sustunuz, bir söz demədiniz, xainlər, səyahatçı, ləyəqətsizlər. Bir şey deyim, orta, söz, iqtidar deyir, ay söz söylər, müxalifət belədir, Ortan söz söylər, Şakir söz söylər. Hani, tapın çıxardın, yox, Məhəmməd söz söylər, o birisi, Əli söz söylər, ay ki, söz o demək deyil, sadəcə, söz söylən yoxdur, bunu yenə deyim, çünki iqtidar gətirib bunu, siyasi arenaya, bir də ki, deyirik də, deyəcəyik də, bu söhüşü gətirən İlham Əliyev hakimiyyət. Söhüş sadəcə o demək deyilir, misal üçün. Mənim belə... bacımın gözü yaşlı, televiziyaya çıxar. Onu danışam, səni belə-belə olarsan, sən bunun balasısan, ya da belə-belə... Söhüş sadəcə bunu demək. Söhüş amma yəni bunu demədirsə, bu söhüş sahibini yox. İlham Əliyev siyasi məhbusları şərriyərək tutur. Orxanın ailəsinin digər siyasi fəaliyyələrə ailəsi... 2 yaşında köpəri polis aparmaq söhüş deyil bu. Tutur, şəhid anaların prezident aparatının qabağında aşağılayırlar, döyürlər, paltarın üstündən çıxardılar. Hansısa bir yenə deyirəm, siyasi fəalın qadının, kişinin evinə, yataq otağına kamera qoyurlar, çəkirlər. Bunlar söhüşdür, yəni imenini söhüş söhmək üçün, gələk çıxıb kimisə üzvdə söhüşdür. Bu birbaşa söhüşdür Azərbaycan xalqına. İnsanlar da bunu deyirik ki, 25 ildir, 26 ildir, 30 ildir də özünü müxalifətçi sayanlar, ağlı sayanlar, kulturnu sayanlar, nə bilim oxumuş sayanlar durmadan deyirsiniz. Nə baş verir? İnsanlar da bunu görürlər. Mən söhüşün tərəfdarı deyiləm. İnsanlar da görürlər ki, 25 ildə dediklərimizdən bir nəticə çıxmır. Daha da üstümüzə gəlir bu hakimiyyət və insanlar bezir başlayır söhüş söyməyə. Amma mən yenə deyirəm, söhüşü də day durub bunu adi hala çevirmək lazım deyil. Bir saat canlı yayım eləyirsənsə, ağzından bir dəfə söhüş çıxırsa, bu başqa şeydir. Amma durub sən bunu, mən bunu sabahdan axşama qədər bir saat canlı yayımında ancaq cəmaatın anasına, bacısına söhmək. Lap bu şərəfsizlərin anasına, bacısına söhmək. Bu düzgün deyil. Əgər sən demokratik cəmiyyət qurmaq istəyirsən, yəni deyirsən, İlham Əliyev hakimiyyətini bəyənmirəm, o sözüm yarımçıq qaldı. Demokratik cəmiyyət qurmaq istəyirsən, sən necə demokratik cəmiyyət qurmaq istəyirsən, səni izləyən auditoriyaya hörmət qoymursan. Bə. Söyüş söyürsən, yəni deyirsən ki, sən necədir, yəni qəbul eləsən də budur, qəbul eləməsən yox, də budur. Elə bir bağışa Şakir sonra... bir şey eləyəndən sonra, sən Şakir bir pis iş eləyibsə, bəs bizim ailələrimiz tutulanda dedik ki, mən bir pis iş görmüşəmsə, mənim ailəmi niyə tutursan? İndi mən götürək bir adam bir pis iş eləyirsə, sən onun arvadına, qızına, anasına, bacısına söy. Bu nə deməkdir yəni? Yox, onun anasının, bacısının nə günahı var? Ona deyim, nə belə bax, bir dənə belə açıdan bax, sən o söyüş söyüdüyün qadın, hansısa bir başqa şey qoyulamaq, mübarizkar, vətəni uğruna döyüşən bir oğlanın bacısıdır, yoldaşı olar. Bu nöqtədən baxın, necə olmasın, yəni... Belə şey olmaz, vicdanlı olmaq lazımdır. Ona görə də mən demişəm, bax, açıq deyirəm, bir adam söyüş söysə, mənim dostluğumda olanlar ağır söyüşlər də yanidir. Ya bu söyüşün əvəzinə sən buna vicdansız da deyə bilərsən, ürəyini soyutmaq üçün də, şərəfsiz də deyə bilərsən, ləyaqətsiz, bu yapışacaq. Amma sən cəmaatın anasına bacısın, İlham Əliyevin anası 30-40 il bundan qabaq ölüb. Sən onun anasına söyməyənin nə, özün alçaldırsın. Yox da onunla bizim də, İlham Əliyevə bizim onda nə fərqimiz olsun. Bu xoxan girib xaladənlikdə donubsa bundan danışaq da biz. Bir də biz onu biz özümüzdən deməyik. Bunu bütün insanlar, cəmiyyət bilir ki, yəni tənqid eləyə bilərsə, amma təhqir eləyə bilməz. Qarşındakı İlham Əliyev olmasın, kim olur? Təhqirin də forması olmasa, var. Biz demirik. Məsəl üçün mən çaqqal da deyirəm. Çünki Rövnaq Abdullayev erməni kilsəsinə qaz verirsə, bugün Salyanda yaşayan vətəndaşımız evində qazı yoxdursa, o odun doğruysa, bu çaqqaldır bu Rövnaq. Yox, düz erməni kilsəsinə qazı pulsuz verib, Azərbaycana limitlə. Məzə nöqsiz anıb verkin. Ekveyt nəqən aplaşın. Ya, ya? Ya mutlu rütü bələ. Rütü bələ, hefti o telefon nömrə? Adam deyir ki, Hollandiyanın primer ministrinə zəng eləməlisən Rütəyə. Amma deyirəm, telefonum var, deyir yoxdur. Telefon nömrə? Nə, həbək bir opin. İkmut via via, that is altijd so, the print is politik. Nei, Rutte... Mark Rutte, Primer, bla bla bla. Rutte is beter, of in het Nederlandse mensen. And die nodig de president uit. Die? Ja, binnen de maand. Nederland gaat hem niet uitnodigen, anders ga ik direct Rutte... Nee, dan weet je of je nou leeft of niet.
Nee, nee, nee. Of ze komen in de vriendschap. Poetin kan hem bellen. Nee. Nazarbayev kan hem bellen. Erdogan kan hem bellen. Die vriend van hem. Of ze komen met hem in de vriendstas. Hier is de president van Azerbeidzjan. Een pak naar hem. Maar dan weet je toch of je nog leest of niet. Ontdooien. Ontdooien die bevroren president. Hey, dag, dag. Nee, bedankt voor het idee. Grapje, ja. Ja, oké. Dag, dag. Canlı yayınımızı paylaşmayı unutmayın. Ne, yine bir şey var Şakir? Dünenlerde Orhan biri bir məlumat videoda göndermiş, onu yeniden... Canlı yayınımızı paylaşmayı unutmayın. 296 nəfər baxır. Paylaşmayan da paylaşmasın. Yine deyirəm, benim atam da rəhmətə gedib, anam da rəhmətə gedib. Heç kimə demək istəmirəm. Özüm, benim ailəm üzvlərim, yani bacım, kardeşim, onların övladlarına da aiddir mən dediyim. Hamınıza aiddir. Hamınızın qapınız döyüləcək. Bacılarımın da qapısı döyüləcək. Qardaşlarımın da qapısı döyüləcək. Qonşularımın da, sinif yoldaşlarımın da, Horovluların da, Cəbrayılıların da. İndi siz kupçasız, kupçasız o 10.000-ə, 15.000-ə, 25.000-ə evlər alırsınız ha. Sabah onları sizin əlinizdən alıb gözü yaşlı küçədə qışqıracaqsınız ha. Onda mən çıxıb yenə canlı yayımda deyəcəm. Necədir vəziyyət? Bax, yadınızda saxlayın. Biz haqqı, hədaləti tələb etməliyik. Qarabağımızı tələb etməliyik. Qarabağımız üçün çalışmalıyıq. Gedib siz rüşvətxora, xəyanətkara, satqına, Azərbaycanın düşməninə 15 min, 20 min manat pul verib kupçasız ev alacaqsansa başına uçurdacaqlar onu sənin. Altında qalıb öləcəksən, bunu yadında sal. O insan da bir növ rüşvətxordur. Orada öz haqqını, öz haqqı. Saakashvili alanı da tuturdu verəndə. Yox, öz haqqın olan evə sən niyə pul verib girməlisən ki? Bunu düşün də, yəni sadə məntiqdir ya. Ya da niyə sən başqa? Gör bir dənə qaqaş mənə nə dedi? Şakir. Dedi ki, gör bu hakimiyyət bu milləti nə günə salıb ki? Ailələr boşanır, deyir ki, ata, ana bir evdə yaşayırlar, övladları da ev, qızı da evlənib biri ilə, gəlib bunlarda yaşayır. O qızla arvad boşanırlar, deyir, müvəqqəti olaraq, ki, hərəsinə bir ev alsınlar. Gör, hara saxtakarlıqlara əl atırlar, ha. İnsanları nəyə məcbur? Yenə diktaturanın günahı deyir bu. Yenə günahıdır. Diktatura səni o qədər sıxır ki, sənə şərait yaratmır, amma iki evini eynirsən, ay Allahım bədbəxt. Yəni bu qədər mi sən o kupçasız evi sata bilər misən? Neyniyə bilər? Bu qədər mi yəni bədbəxtçilikdir? Bu sən şeyin misalını çək Şakir. Axsu sakini dünənlər müraciət elədi. Axsu sakini Cahangirov Rəşad Firudunoğlu. Demək bu vətəndaşın evi zəlzələ nəticəsində yanıb. Zəlzələ nəticəsində qəzalı vəziyyət. Qusub qəza həqiqətən evi çox bərbad durumdadır. Yəni yağan yağış evin içindədir. O video sujetində də görə bilərsiniz. Paylaşıram öz səhifəmdə də. Bu birinci az rayon icra hakimiyyətinə müraciət edir. Yenə də bunun müraciətinə baxmırlar. Fövqəladə Hallar Nazirliyinə müraciət etsə də. Kamaləddin çox becinədir. Oğlanların hərəsinin bir təyyarəsi var. Özlə deyir, nə qədər müraciət etsən də yola verirlər. Sən bir nazirliyin necə deyim, işinə bax ki, zəng edirsən ki, sən bu əlaqəsində ki, Fövqəladə Hallar Nazirliyinə ki, mənə kömək edir. Evim, eşiyim bu vəziyyətdədir. Sənin nazirlik yola verir. Vətəndaş özdə dili ilə deyir ki, yola verir. Və ortam bu bir qırağa qalır. Vətəndaş iddia edir ki, indi dediyin deyirəm. Deyə öz səs yazısı da var videoda, izləyə bilərsiniz ki, icra hakimiyyətindən çıxıb geri qayıtıram. Deyə dar yolda, deyə mənim qara maşında adam düşüb. Ala, Mehriban Əliyeva, İlham Əliyev. Deyə çox şikayət eləmə, yəni çox, yəni bir icra hakimiyyətindən gəlib gedirsən, Fövqəladə Hallar Nazirliyinə zəng edirsən, deyə çox bu işin üstündə durma, deyə sənin səsini kəsərik. Gör, insanları qorxudurlar, insanları təhdid edirlər, ölümlə hədələyirlər, şikayəti olan vətəndaşı Şakir. Bu şərəf sonra da deyirlər ki, niyə təhqir edirsən? 124 qoyun deputat. Sənin vətəndaşın başına nə oynatsın? Sən qoyun deyilsən, sən danabaş deyilsən, bəs nəsən? Bəs sənə mən nə deyim? Sənə nə qədər deyəcəyi normal? Ay deputat, eşidirsən bizi? Yox, belə danışa. Ay deputat, eşidirsən bizi? Ay Siyavuş, təzə şey açmış, Facebook hesabı açmış, Donguli, eşidirsən? Qadan alım, yox. Get buna bir əməl elə daha. Vətəndaş millət vəkilinə deməməlidir, məni eşidirsən ya da... Millət vəkili gedib maraqlanmalıdır bunun. Millət vəkili hansı şəhərin, hansı rayonun millət vəkilisə ayda bir dəfə... Mütəmadi şəkil. Mütəmadi iməclik deyək, sonra iməclik təşkil eləməlidir. Çıxmalıcı sənin, ay mənim, mənə səs verən, əgər sən, çünki hər şey bunları səs verməli deyəndə, bunları hər şey... Görüşmə keçməlidir seçicilər elektoratları ilə. Eləmir, niyə eləmir? Çünki biri gətsə... Pul verib, yox, pul verib oturub yerində, nə vecinə də onun? Onu deyəmir, gedib də bunlarla görüş çəkib. Görüş çəkilirsə, vətəndaş deyəcək ki, sən də mən... Başına daş mən səni seçmişəm. Zibil qutusuna basacaqlar. Eləmirlər bunlar. Sonra da deyirlər ki, İlham Əliyevin heç nədən xəbəri yoxdur, millət vəkilinin sənə. Sən niyə heç nədən xəbərin olmamalıdır? Yox, deyirlər, orduxan niyə təhqir eləyir? Ya, ben neyinə məliyib biz bunlara?
Siz 25 ildə bu vətəni məhv elədiniz, yox elədiniz. Və sizə dedilər, dedilər, gedin bunu edin, gedin onu edin. Siz pulunuzu verdiniz, oturdunuz postunuzda. Və sizə qoyun deməyək, danabaş deməyək, nə deyək biz? Bu vətənin xaini deməyək. Ay Siyavuş Novruzov, sənin Allah bəlanı versin. Ay Əli Əhmədov, ay Əli Həsənov, ay xəyanətkarlar, xainlər, satqınlar, vətəndaşın malına, mülkünə göz tikənlər. Kəmaləddin Heydərov, 75 ildir nazirsən, kömürüyü dağıtdın, talan elədin və bu sənət satırsan, ev binası üçün torpaq satırsınız, imzalar atırsınız milyonlara. Gözümüz doysun da, 10 dənə yox, bəlkə milyon dənə villanı, o bir dənə, sən necə, onu sən apara bilməyəsən, patologiya ən uzağı kəfənlə gedəsən, onda mən metrəsi uzun ola bilər sənə üçün, bir dənə onda xərcin çıxar sənə. Sən 10 dənə villa alma, 9 dənə al, 1 dənə villanın pulu. Sən insan deyəcək, bir dənə Azərbaycanı çox istəmədə, sənin vicdanın, yəni şəxsiyyətin, mənliyin, düşüncən haradadır ki, mənim vətəndaşım acından, vətəndaş da olmasa, sənin yaşadığın ölkədə insan bu durumdadır. Mən Holland deyiləm, amma Hollandiyada küsədə yoxdur, amma yəni vəziyyəti biraz xarab olub, yəni adi insan niyə misal gətirir? Yəni ona biraz köməkləyir ki, bu insan pis vəziyyətindədir. Sən öz İdarə elədiyin ölkədə o torpağın havasını dursan, suyunu içirsən, çörəyin yeyirsən. Onlar da ölkə kimi baxmır Şakir. Baxmırlar vallahi. Yoxla çıxıb getsinlər. Onda bu millətin canı burdan qurtarsa. Sonra deyirlər ki, niyə? Bəs bunlar vətəni qan gölünə çevirmək istəyirlər. Xaindirlər. Birbaşa Suriyayı çevirmək istəyən bunlardır. Vətəndaşın dərdini soruşmurlar. Vətəndaşı döyürlər, asırlar, kəsirlər. Siyasi məhbuslarla doludur ölkə. Və ona görə fikir ver. Seymur Həzi heç nədən 5 il sərhəsər atvanka davanka oturdu, çıxdı. Belə şey olar. Bu ölkəni bunlar qan gölünə çevirmək istəyirlər. Dedik ya, bunlar bizə deyirlər ki, siz xainsiniz. Bunlar nə şikayətə baxırlar, nə söyüşə fikir verirlər, nə bilim, Elmar Vəliyevi çıxdı, Yunis güllələdi, ona fikir verirlər. Sonra da deyirlər ki, Yunis terrorist, bəs siz yaradırsınız, insanları belə terrorist edirsiniz. Söz eşitmirsiniz, söyüş eşitmirsiniz, güllə keçir, haqq hesabı. Yox, deyirlər İlham Əliyev heç nədən xəbər, İlham Əliyev heç nədən xəbər yoxdur, onun ölkənin başında nə işi vardır? Demək, bunun səlahiyyəti yoxdur ki, ölkədə baş verənləri... Donduruldu da, qaçdı. Yox, ölkədə baş... Ölkədə baş verənləri izləsin. Əgər yəni keçmişə olar. Xaladeniyə yaxın qoysunlar Şakir bu kameranı. Bari bizim səsimizi eşitsin. O Xaladeniyin o arxa tərəfində şey var belə. Setka kimi. Ora yaxın tutun, oradan səs keçəcək. Qabaqda şey var, izolyasiyası var, qabaqdan keçməzsən. Arxadan yaxşı gələcəksən. Belə diriyin onun qulağına, çünki qapısını açarsınız. Buzu hər yer iyisiz adı gələr. Arxadan tutun beləsini, eşitsin ki, cəmaat üsyan eləyir. Bu nə deməkdir belə? 21-ci əsrdə, yenə deyirəm, biz bu qaçqın söhbətdə çox, mən biraz toxunmaq istəyirəm. Buyur, sonuncu bundan da qalq. 21-ci əsrdə insanlar, səhv edəmdə Əhməd Rəcəbli küçəsində 200 ayrə ortaq armatur zavodunda yaşayar. Kardonla bu adam... Özdə analogsuz respublika deyirlər. Anal inkişafımız belə getirir. Sonra da şeydir, qaçqıqım danışır ki... Neyniyəsən indi? İndi neyniyəsən? Həmin orada otaqlar ayırasan, Əli Həsənov donqilisinə, Əli Əhmədov donqilisinə, Siyavuş Novruzov, nə bilim, Hadı Rəcəblis... Sahil Babayevə, Sahil Babayev çıxıb deyir ki, əhalinin 96% razıdır, sosial müdafiə nazirə. Vilayət Eyvazovu basasan ora, sonra şey, onun adı nədir? O ortalığı qarışdıran bir deputat var. Elman Nəsirov. Elman Nəsirov. Sonra Allah şükür Paşazadəni görüm orada yaşaya biləcəklərmi? Hər dərədə bir evləri var, hər dərədə də bir Lübov litsaları var, metresləri var. Nəysə, yəni qaçqınlara çatdıracağın sözü deputat bir saat olacaq. Nəsə qaçqınlara onu da demək istəyirəm ki, öz səsinizi çıxardın. Ata-ana yurdumuzda, mənim özüm də qaçqınlar, özü dubul qaçqınlar. Həm Qarabağ qaçqınıyam, həm də ortadan özləm, həm Qarabağ qaçqınlar, həm də Avropada qaçqınlar. Yəni bizə öz qaçqınla siz də səsinizi çıxardın. Ortadan dediyi kimi, gedib haqqın olan sənin torpağından, yurt yuvandan didərgin salıblar. Ad qoyublar ki, Qarabağ qoyub gəlmişsən. Sonra haqqını yeyirlər, sənə verilən haqqın olan evi verirsən, evin Azərbaycanda yox. Yox, vətənimizi təmənnası sevməyi bizə vicdansızlar çox görürlər. Gör nə qədər alçaq rejimdir ki, nə qədər ləyaqətsiz insanlar bunlar istehsal eləyir ki, Fuad Muradov kimi diasporanın başına Avropaya, Amerika, Qərb ölkələrinə öz şərəfsiz namussuzlarını soxuşdururlar ki, bizə qarşı mübarizə aparsa adımıza ləkə gətirsin. Onu ayırdığın vəsaitə ayır şəhid anasınadır, ayır Qarabağ qaçqınlarınadır. 800 milyon pul ayırıblar. Mən bunu durmadan deyirəm, mən Cəbrayıl rayonunun Horovlu kəndinə Mercedes, Ford 07 gətirəndə, ay Cəbrayıllılar, ay Horovlular, niyə susursunuz? İlham Əliyev hələ paltar al verilirdi. Kurtqal al verilir.
Fuat Muradov'un hiç izi tozu da yoktu. Sen deden nenen de bilmirdi ki sen kimsen. İndi şerefsiz. Sen Avrupa'da orada burada Orduxan harda maliyeleşir pul mali. Sen dedanı da maliyeleştirerem. Senin başını da maliyeleştirerem. Diğer Dorkan. Gınama onu. Gınama. Açık demin. Gözü satkında. Özleri satkında. Özleri vatanı sattığa çıkardıklar ona göre. Leyaketsizler. Açık demem özmedim. Açık demem. İlk defa bu efirlendim. Mehmet özmedim. O size hardan kim maliyeleştirir? Yani her defa her hafta bir... Türkülerini yığıştı şakal. Bilir sen niye onu değil? Niye siz kim hardan maliyeleştirir? Siz de bu kadar bu hardan da. Açık demem bu mitingi elemeye 500 euro plakatın kıymeti var. Hardan hara Avropa içində hərəkət edir. 20 maksimum 25 euro bilet pulu da. Buna mənim pulum yoxdursa Şakir, başıma ya papaq qoymuyum. Yox, tək başına sən bir demonstrasiyanı hər həftə bir yerdə keçirə bilməyəcəksən. Avropada yaşayacaqsan. Avropada yaşayacaqsansa, sənin buna imkanın olmayacaqsa, arvadın icazə verməyəcək, ya uşağın icazə verməyəcək, ya pulun olmayacaq, ya nə bilim nəyin olmayacaq. Mən onda nədən danışırsan isə. Nəyə gəlmisən bura? Yox, bir şey yox, pulu olmayıb gəlməyə bilər. Yox, bura nə üçün gəlmisən? Bir şey deyim də, pulu olmayıb o adam gəlməyə bilər, deyər pulum yoxdur. Pulum yox deyirdi. Biz adam... bilet pulum verərik. Yox, biz buna bilet pulum verərik. Yox, yox, mən verməliyəm birincisi. Mən niyə verməliyəm onu? Bu sənin də mübarizəndir, mənim də mübarizəmdir. Bu sənin də vətənindir, mənim də vətənim. Sənin kimi mənim də vətənimdir. Sən sabah azadlıq Azərbaycan azad olanda hamımız qaça-qaça gedəcəyik. Hamının vətənini mübarizə aparmaq. İndi də gedib gəlirlər də. Yollar üçün Peregrada var. Onu vurğulamaq istəyirəm ki, o adamlar niyə deyir maliyyəşir? Silah kim halda maliyyəşir? Çünki o insanda o təfəkkür yoxdur ki, misal üçün də deyim də. Ortan sən bir səndə misal çəkəsən bir özündə. Ortan hər şey və Avropada işi düzgündür, hər şey. Niyə ki niyə fikrə nəmə? Çünki bunda o anlayış yox ki, adamlar vətən anlayışı var. Vətənin torpağı idi. Bu adam düşünür ki, bunun hər şeyi var da. Çünki onlar mənfəət güdən insanlardır, xalı. Mənə görə mən öz şəxsi subyektiv fikrimi deyirəm. Onu verən mənfəət güdən insanlardır. Ortan hər şey var. Ortan yemi var deyən şəxs. Ya da Şakir. Çünki düşüncələri o qədər dayaz. Şakirə sualdır. Şakir, yəni 24-25 yaşım, 24-25 yaşım. Bunlar çatmır ki, bunlar düşünür ki, 25 yaşında oğlan üzr istəyirəm ifadəmdə. Diskotekada olmalıdır, kef çəkməlidir, gəlməlidir. Bunlarda o düşüncə, bunlarda o düşüncə yoxdur ki, 25 yaşındakı oğlan yəni niyə, nə səbəbdə? Ya mən onu, mən başqa oğlan. O qədər Azərbaycanda 25-30 yəni nə demək, gənc siyasi mübarizə aparan qardaşlar, bacılarımız var ki. Bunlar ona görə o sualı verirlər ki, bunlarda o düşüncə yoxdur ki, bu insan niyə 25 yaşında düşüncə? Mən sevgisi yoxdur içində, patriotluq yoxdur. Xaindirlər, xain. Bunlar hər şeyi bunda görürlər. Gözlərində dollar, euro işarəsi. Onlar mənfəət güdən insanlar deyəndə bu sualları verirlər. Oğurluğuna, illegal işlərlə, nə ilə gəldi, pul qazan, sonra da denən ki, hə, bu Avropada yaşayır. Neyse Şakir, bu qədər danışdıq, vətəni sevmək hər adama nəsib olmur. Hər adamın çürük qəlbinə, çürük vicdanına, yox vicdanına o nəsib ola bilməz. Biz vətənimizi doğru sevirik. Bu vətənə xain gözü ilə baxanların gözünə şiş batsın. Ləyaqətsizdir, xaindir, satqındır. Biz mübarizəmizi davam etdirəcəyik. Canlı yayımımızı 225 nəfər izləyir. Paylaşın, durmadan hamınız paylaşın. Və buradan olsam, bütün siyasi məhbuslar, Seymur Həzi 5 ildən sonra günahsız yerə o adamı, bizə bədbəxtçilik bizə də yenə söhbət uzanacaq qısadır. Bədbəxtçilik o ki, bir insanı 5 il müddətinə durduq yerə heç nədən həbsdə edirsən və biz onu 5 il, o öz yoldaşına, Nigar Həzi xanımla da həbsdə evləndi, görüşmədi, nə qədər əziyyət gətirdi. Təkcə yəni bu Həzi ailəsi yox, bütün siyasi məhbusların ailəsi bu durumu yaşadı. Və biz buna 5 ildən sonra azadlığa çıxmağına sevinirik ki, yəni Seymur Həzi azadlığa çıxdı. Mehmanın başına gətirdikləri oyunu gətirmədilər, şükür Allah. Özü gör nə tər buraxdılar, səhər-səhər saat 6-da buraxdım. Yapmamışdım o gecəni səhərə qədər. O gecə birinci mən paylaşdım ki, Seymur Əzə azadlıqdadır. Gör bunlar, yəni siz busuz da, yəni diktatorda boynuzu, qulağı əyri, başı burnu əyri olmur ki, bundan başqa nə bir şey, sən bir insanı günahsız gələr, həbs elə 5 ildən sonra bırax, sonra cəmiyyətə, elə mənim özüm hamıya, cəmiyyətə elə sevindir ki, o gün hamı Seymur Əzə, Nigar Həzizin haqqında danışır da. Yəni demək cəmiyyəti qısa, bütün siyasi məhbuslara, başdan Fuad Əhməhbisi, Əfqan Muxtarısı, Polad Aslanov olmaqla, bütün ayrımcılar, Abdül Süleymanov, Talih Bağırzadə, bütün siyasi məhbuslara azadlıq tələb edir, hamısına. Sağ olun, təşəkkür edirik izlədiyiniz üçün. Bugün sizi Friesland, Hollandiyanın Leeuwarden şəhəri, bura Friesland provinsiyasının paytaxtıdır. Leeuwarden şəhərindən salamlayırıq və sizi artıq dərəcədə xahiş edirik. Canlı yayımımızı paylaşmağı unutmayın, bu ağır bir hərəkət deyil. Bütün xalq, bütün dünya bizim canlı yayımımızı izləsin ki, Azərbaycanı doğrudan da təmənnasız, pula mala satmayan, vətənini sevən oğulları, övladları çoxdur. Azərbaycan bayrağını ucaldacağıq hər yerdə. Aç o bayrağı Şakir.
Aço bayrağı. Eşk olsun mübariz insanlar, mübariz qardaşlarımızın hər birinə. Sağ olun, öpürük bağrımıza basırıq sizi. Çox sağ olun. Var olun. İzləməyi və paylaşmağı unutmayın. Hamı paylaşsın. Azərbaycan var olsun. Azərbaycan var olsun. Azərbaycan istəməyən kör olsun.